Tarix şurası növbəti iclası keçirmişdir. İclasda aidiyyəti qurumların müraciətlərinə baxılmış və müvafiq qərarlar qəbul edilmişdir. Azersusəmədə cəmiyyəti tərəfindən Tarix şurasına müraciət edilərək bildirilmişdir ki, son illər ölkədə həyata keçirilən işlər nəticəsində Azersu tərəfindən həyata keçirilən su təsərrüfatının coğrafiyası genişlənmiş, həmçinin fəasilə su təsərrüfatının əhatə dairəsi genişlənmiş. Bu nəticəsində elektrik enerjisi xərcləri digər xərclər artmışdır bütün bunlar nəticəsində isə artıq mövcud tariflərlə əldə olunan gəlir xərcləri qarşılamır və bununla bağlı dövlət büdcəsindən subsidiya ayrılır. Səmada cəmiyyət bildirmişdir ki, ə, xidmətin davamlılığının təmin edilməsi, keyfiyyətin yüksəldilməsi üçün ən azı da dövlət büdcəsindən asılılığın aradan qaldırılması üçün tariflərin artırılması zəruridir. Məsələ tarif şurasının iclasında müzakirə olunmuş. Əhaliyə görə tariflər ə, Bakı, Sumqayıt, Qırdalan şəhəri və Abşeron rayonu üzrə 70 qəpiq, ölkənin digər regionları üzrə isə 60 qəpiq səviyyəsində təsdiq edilmişdir. Həmçinin həmin iclasda Örközdə əhaliyə göstərilən dolantı sulanma xidmətinin tarifi 30 qəpiq səviyyəsində təsdiq edilmişdir. Bununla yanaşı, həmin iclasda səhiyyə nazirinin müraciəti əsasında dərman vasitələrinin ekspertiza tariflərinə də baxılmışdır. Həmçinin 50 dərman vasitələrində qiymətlə təsdiq edilmişdir ki, həmin e, bunlarla da Tarix Şurası tərəfindən təsdiq olunan, qiymətləri təsdiq olunan dərman vasitələrinin sayı 12440 ədəddə olmuşdur. Qeyd etdim ki, qərarlar cari ilin fevral ayının 1-dən qüvvəyə minəcəkdir.